Mən Lənkəran şəhər sakini Tağzadə Şəbnəm Namiq qızı. Media vasitəsilə Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan cənab İlham Əliyeva və vitse-prezidentimiz 1-ci xanım Mehriban xanım Əliyevaya səslənirəm. Mənim şikayətim Lənkəran şəhəri Mənzil Kommunal Təsərrüfat İdarəsinin hazırki rəisi Emin Şahzadə Şahgəldi-oğlundandır. Bizim həyətdə çirkab sularla bağlı Emin bəyə müraciət etmişik. Müraciətimizdə bildirmişik ki, xahiş etmişik ki, həyətimizdə olan çirkab suları təmizlətdirsin, texnika yollasın. Bizim üçün, həyat və sağlamlığımız üçün ciddi təhlükə yaratdığını bildirmişik. Lakin kobud rəftara məruz qalmışıq. İmtina almışıq. Biz ona bildirdikdə ki, bu məsələni aidiyyatı qurumlara bildirəcəyik. Qarşılığında Emin Şahzadə Şahgəldi-oğlu bizi hədələyib, təhdid edib, bizi dəlixanaya saldırmaqla hədələyib. Bu təhdiddən sonra biz günlərdir ki, özümüzə gələ bilmirik, cənab prezident. Özümüzü alçaldılmış hiss edirik. Biz bir dövlət qurumu tərəfindən, dövlət məmuru tərəfindən belə bir rəftar gözləmirdik. Bu çox gözlənilməz hal oldu bizim üçün. Biz günlərdir, anam və mən, özümüzü mənəvi sarsıntı içindəyik. Özümüzü çox pis hiss edirik. Cənab prezident, mən bilirəm ki, siz bu məsələyə həssaslıqla yanaşacaqsınız. Hər zaman öz çıxışlarınızda bildirirsiniz ki, məmurların əsas vəzifələri vətəndaşlara xidmət etməkdir. Lakin bu sözlərə Emin Şahzadə Şahgəldi-oğlu məhəl qoymur. Və bildirmək istəyirəm ki, Emin mənə gələn məlumatlara əsasən əvvəllər məhkumluq həyatı yaşayıb və ondan sonra yenidən rəhbər vəzifəyə təyin olunub. Vəzifə səlahiyyətlərindən istifadə edərək bizə hədə qorxu gəlir, cənab prezident. Bizim güvəndiyimiz tək ünvan sizsiniz. Biz bilirik ki, siz bizim müraciətimizi diqqət altına alacaqsınız. Bizim müraciətimizi araşdırılması üçün istiqamət verəcəksiniz, cənab prezident. Bizim güvəndiyimiz, arxalandığımız tək ünvan sizsiniz. Anam ailə başçısını itirib, mən də atamı itirmişəm. Bizim güvəndiyimiz dövlət qurumlarıdır. Onun tərəfindən də biz imtina alırıq, cənab prezident. Mən bilirəm ki, sizin qapınıza üz tutmuş bir vətəndaşı geri çevirməyəcəksiniz. Çox xahiş edirəm ki, mənə bu məsələdə köməklik edəsiniz. Burada əsas məsələ təhdiddir, cənab prezident. Biz təhdid altında qalmışıq. Və dediklərimin hamısının təsdiqi var. İstənilən orqana mən bu təsdiqləri göndərə bilərəm, cənab prezident. Çox sağ olun, məni dinlədiyinizə görə təşəkkür edirəm.